Herkese salam. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən dadlı qəlyanaltı reseptini sizinlə paylaşacağam. Bunun üçün əvvəlcə kartofu xırda-xırda doğrayıram. Yer kökünü doğrayıram. Soğanı doğrayıram. Sarımsağı doğrayıram. Daha sonra şüydü doğrayıram. Əvvəlcədən doğradığım 300 qram toyuq filesini 10 dəqiqə qaynadıb suyunu süzürəm. Tavaya 50 qram duru yağ əlavə edirəm. Toyuq filesini qızğın yağa əlavə edib biraz qovururam. Ardınca soğanı, sarımsağı, yer kökünü, kartofu əlavə edirəm. 1 yemək qaşığı tomat pastası əlavə edirəm. Yarım çay qaşığı qara istiot, yarım çay qaşığı qırmızı istiot, 1 çay qaşığı duz və doğranmış şüydü əlavə edib qarışdırıram. İçlikdən əlavə edib lavaşı bu şəkildə bükürəm. Tavaya yağ tökdükdən sonra bükdüyüm lavaşları bir-bir əlavə edirəm. Hər iki tərəfini bu şəkildə qızardıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.